Qoç. Bütün qoçlar kiçik anlaşılmazlıqlardan və anlaşılmazlıqlardan qaça bilməyəcəklər. Ancaq heç bir ciddi problem olmayacaq, əsəbi və ya narahat olmayacaqsınız. Günün ilk saatlarında gərginlik hiss olunur. Əsla gözləmədiyiniz istiqamətdə problemlər yaranaraq çətin situasiya formalaşa bilər. Bütün olayları və baş verənləri nəzarətdə saxlamağa çalışmayın. Kimsə birdən kariyera və ya pul qazanma təşəbbüsü vasitəsilə maliyyə təhlükəsizliyinizə dəstək olmaq üçün əlini uzada bilər. Bununla belə, başqalarının dedikləri ilə razılaşmaq və sadəlövh olmaq ehtimalınız həmişəkindən daha yüksəkdir. Öz problemlərinin həllini başqalarına etibar etməyə öyrəşənlər üçün daha çətin olacaq. Çünki bugün sualların lazımi cavabını tapma və çətinlikləri aşmaq yalnız müstəqil şəkildə mümkündür. Sizi mənəvi və ya emosional səviyyədə qidalandıran fəaliyyətlər üçün bir az daha çox vaxta ehtiyacınız olduğunu görə bilərsiniz. Keçmiş məsələyə yeni baxış və ya sizə lazım olanı daha əhatəli şəkildə başa düşmək bugün ön plandadır. Təsəvvürünüz çox aktivdir. Siz sakitləşdirici bir əhval ruhiyyədəsiniz və hər şeyin təbii şəkildə inkişaf etməsinə icazə verin. Siz həmçinin uzun müddətdir davam edən problemlə bağlı hərəkətə keçməli olduğunuzu və ya yeni başlanğıclar üçün səliqə-səhman aparmağınız lazım olduğunu hiss edə bilərsiniz. Həyatınızı yaxşılaşdırmağa diqqət yetirin, həyatınızda gedən proseslərdə nə qədər çox şəxsən iştirak etsəniz, bir o qədər uğur qazana bilərsiniz. Tam məlumatlı olmasanız belə, heç bir şeydən geri qalmamağa çalışın. Nə qədər insanın sizinlə eyni səviyyədə biliklə, cəsarətlə hərəkət etdiyinə təəccüblənə bilərsiniz. Ciddi diqqət tələb edən situasiyaya sürətlə qatılmaq, ani müdaxiləyə başlamaq tələb olunur. Optimal variant informasiya aramaq, şəraiti və şərtləri tədqiq etməkdir. Uşaqlar daim nəzarətdə olmalıdır. Gün sizdən tamamilə fərqli insanlarla qeyri-adi görüşlər, maraqlı söhbətlər vəd edir. Onların sayəsində əvvəllər fərq etmədiyiniz şeylərə diqqət yetirəcəksiniz. Sevdiyiniz insanlarla dostluq etmək asan olacaq və romantik maraq istisna deyil. Buğa. Səhər tezdən ciddi işlərlə məşğul olmamalısınız. Çox güman ki, ağlınıza gəlmək, düşüncələrinizi toplamaq və ilk olaraq nə edəcəyinizə qərar vermək üçün bir az vaxt lazımdır. Ancaq yaxınlarınızla planlarınızı müzakirə edə bilərsiniz. Ola bilər ki, ümumi məqsədlərə çatmağın nə qədər asan olduğunu başa düşəsiniz. Yalnız maliyyə məsələlərinə toxunmaq arzu olunmazdır. İndi kimdənsə yeni perspektivlər öyrənə bilərsiniz. Bu, icmanızdakı bir dost və ya tanış ola bilər. Yaxınlarınızla fikir ayrılıqlarını günün birinci yarısında yoluna qoymağa çalışın. Unutmayın ki, bugün şəxsi sahədə ən vacib şey diqqətdir. Diqqətin azlığını hədiyyə və pulla kompensasiya etməyə çalışmayın. Ola bilsin ki, siz hadisələrə çox fərqli baxırsınız. Onların dediklərini eşidəndə özünüzü daha rahat hiss edə bilərsiniz. Yeni layihə və ya məqsəd sizi həyəcanlandıra bilər, lakin irəliləməzdən əvvəl təfərrüatları yoxladığınızdan əmin olun. Dostluqlar qeyri-adi istəkləri təşviq edə bilər və indi sizi yeni bir yola aparan bəzi təsadüflər baş verə bilər. Bir səbəbə görə hərəkət edə bilərsiniz və xüsusilə bir yuxu, inanc və ya ideyaya ehtiraslı ola bilərsiniz. Bütün diqqətinizi onlara vermək çox güman ki, hadisələrə baxışınızı yaxşılığa doğru dəyişəcək. Haqlı olmaq üçün lazımsız yerə təkid etməyin. Münaqişəyə açıq fikirlə yanaşsanız, bundan çox şey qazanacaqsınız. Çətin, mürəkkəb, emosional baxımdan qarışıq gündür. İndiyədək təxirə saldığınız məsələlərdən biri yenidən gündəmə gələcək. Ağrılı suala cavab vermək, seçim etmək ehtiyacı yaranacaq. Mənasını itirmiş münasibətlərdən birindən qurtulun. Məntiqsiz asılılıq, zərərli vərdişi də unutmaq gərəkdir. Belə olarsa, irəliləyiş üçün məkanın saflaşdığını hiss edəcəksiniz. Sizin üçün dəyərli insanlarla ünsiyyət zamanı həssas, diqqətli olun, səhhətinizə fikir verin, axşam saatlarında yolda, nəqliyyatda ehtiyatlı olun, aydın olacaq ki, böyük uğur az qala yaxındadır və çoxdan arzuladığınız şeyə tezliklə nail olacaqsınız. Dostlar hər hansı bir təklifinizə həvəslə cavab verəcək və ən cəsarətli ideyalarınızı həyata keçirməyə kömək edəcəklər. Əkizlər. Ev işləri gözlədiyinizdən daha çox vaxt apara bilər. Bütün gündəlik problemlərinizi bir anda həll etmək istəyə bilərsiniz, lakin çoxlu xırda şeylər yığılıb və hər şeylə dərhal məşğul olmaq çətin olacaq.
Daha maraqlı fəaliyyətlərə keçmək, dostlarla görüşmək və ya sadəcə gəzintiyə çıxmaq üçün nə isə sonraya qoyub gedə biləcəyinizi düşünün. Hadisələr və xəbərlərin intensiv olacağı gündür. Məqsəd və iddialarınızı müəyyənləşdirin. Hansısa mövzudan ciddi asılılıq, o məqama bağlılıq hiss olunarsa, emosiyaları nəzarətdə saxlayın. Gördüyünüz işdə daha çox məna tapmaq üçün yeni strategiyalar nəzərdən keçirə bilərsiniz. Bu dövrdəki enerji səviyyələriniz əsasən motivasiya səviyyələrinizdən və ya məqsəd hissinizdən asılıdır. Mənəviyyatınız haqqında daha açıq ola bilərsiniz. Nəyə inanmağınızdan asılı olmayaraq, kainata, mənəviyyatınıza və onun ehtiva etdiyi hər şeyə şəxsi baxışınız haqqında hisslərinizi ifadə etməyiniz önəmlidir. Günün birinci yarısından ən çətin işlərin həlli üçün istifadə edin. Məhz bu vaxt diqqəti cəmləşdirmək, prioritetləri düzgün müəyyənləşdirmək, lazımsız şeyləri kənara atmaq daha asan olacaq. Maraqlı təkliflər mümkündür. Gözlədiyiniz əks reaksiya gözlədiyiniz qədər pis olmayacaq və hətta əvvəllər düşündüyünüzdən daha çox dəstək ala bilərsiniz. Gün sizi bir məqsəd və ya arzunun arxasınca getməyə həvəsləndirir. Bununla belə hərəkətə keçmə tələbləri yorucu ola bilər, çünki möcüzələri gözləmək hədəflərinizə doğru addım atmaqdan daha asandır. Müəyyən bir marşrutu məcbur etməyə çalışmaq əvəzinə yolunuz öz-özünə açılsın, fikirlərinizi başqalarına söyləməkdən çəkinməyin. Əslində, bəzi insanların zehnini işıqlandıra bilərsiniz. Danışdıqca öz zehninizdəki boşluqları görə bilərsiniz və onları tez bir zamanda doldura bilərsiniz. Fəaliyyətin daha konstruktiv məcrası ilə yolunu seçmək olar. Yeni təkliflər və ideyalar axını müşahidə olunacaq. Yaxşı düşünün, götür-qoy edin, axırda ən sərfəli variantı seçin, əlverişli imkanlardan yararlanaraq yaşam arealınızda qayda yaradın, onu gərəkli təfərrüatlarla zənginləşdirin, gözlənilməz hədiyyələr və pul qəbzləri ehtimal olunur. Gün alış-veriş üçün münasibdir, məhz sizi və yaxınlarınızı sevindirəcək şeylərə diqqət yetirəcəksiniz və qənaət edə biləcəyiniz şeylərə çox pul xərcləməyəcəksiniz. Xərçəng. Sizi ruhlandıran şeyi edin, o bugünün ən uyğun olduğu şeydir. Sizin üçün maraqlı olan şeylər başqalarına darıxdırıcı və mənasız görünə bilər, lakin bu, onlardan həzz almağınıza mani olmayacaq. Köhnə bir hobbini xatırlamaq faydalıdır, o yenə sizə parlaq emosiyalar bəxş edəcək. Çare işlərlə məşğul olun, dünən müəyyənləşdirdiyiniz işi yerinə yetirərək başa vurmağa çalışın. Mübahisə etməyin, diskussiyaya qatılmayın. Emosional davranış nevroz durum və informasiya məkanında gərginliklə nəticələnə bilər. Səyahət mövcud üfüqlərinizi genişləndirməyə kömək edə bilər. Ola bilsin ki, siz hər şeyə dar bir prizmadan baxırsınız. Monotonluqda ilişib qaldığınız üçün özünüzü ondan çıxarmaq məcburiyyətindəsiniz. Əgər anı yaşasanız və intuisiyanızın sizə rəhbərlik etməsinə icazə versəniz, bu sizə çox fayda verəcəkdir. Hazırda belə bir səyahətə çıxmaq təhlükəli dərəcədə məsuliyyətsiz görünə bilər. Siz yaxınlarınız, xüsusilə qadınlarla pis yola getməyəcəksiniz. İntuisiyanız sizdən nə gözlədiklərini söyləyəcək. Məlum olacaq ki, onların gözləntiləri elə də çox deyil, lakin həm təyinat yerində, həm də yol boyu rastlaşdığınız insanlar da buna dəyər ola bilər. Özünüzü məhdudlaşdırmaq psixi dünyanıza da təsir edir. Kitabla bağlı iş üçün ideal vaxt olmasa da, yeni ideyalar və ruhlandırıcı təcrübələr üçün güclü gündür. Siz monotonluqdan xilas olmaq və qeyri-adi yerlər və ya vəziyyətlər haqqında xəyallar qurmağa can atırsınız. Ən yaxşı nəticələr üçün yeni hisslər və istəklər bəsləyin, lakin onların arxasınca getməyə tələsməyin. Hər şeyin dəmlənməsi üçün vaxt lazımdır, bu səbəbdən də çölə çıxın və yeni əlaqələr qurun. Bundan sonra çox səy göstərmədən yeni üfüqlərə açıla bilərsiniz, arzu olunmaz təsirin qarşısını ala bilməsəniz, hadisələrin axarı ciddiləşə bilər, yaxın ətrafınızdakı insanlardan fərqli olaraq psixikanızın müdafiə funksiyalarından bəhrələnin. Sizin üçün mühüm münasibətlərdə əldə edilmiş mövqeləri və tarazlığı qoruyun. Özünüzə və yaxın ətrafınızdakı insanlara xoş olan işi yerinə yetirin, kimsə bu işdə sizə kömək edərsə, tez yeni şeylər öyrənəcək və mürəkkəb məsələləri başa düşəcəksiniz. Ortaq maraqlara və dünyaya oxşar baxışlara əsaslanacaq dostluq münasibətlərinin başlanğıcı ehtimal olunur. Şir. Köhnə əlaqələri bərpa etmək, uzun müddətdir görmədiyiniz insanlara özünüz haqqında xatırlatmaq üçün əla gündür.
Əvvəllər çoxlu mübahisə etdiyiniz insanlarla anlaşa biləcəksiniz, hətta uzun sürən düşmənçiliyə də son qoya bilərsiniz. Xüsusilə cazibədar olacaqsınız və az adam buna biganə qala biləcək. Həm dostluqların, həm də romantik hekayələrin başlanğıcı mümkündür. Aktiv və çevik olun, təcili, təxir salınmaz işlərlə məşğul olun. Bugün iş strategiyanızda dəyişiklik edə bilərsiniz. Bu, sizin və həyatınızda vacib olan biri ilə üzərində çalışdığınız bir iş və ya layihə ola bilər. Yeni layihələrə başlamaq üçün pis gün deyil. Onlar barədə nə qədər tez düşünsəniz, o qədər yaxşıdır. Nüfuzlu adamlarla fikir ayrılıqları mümkündür. Amma sonunda razılığa gəlmək mümkün olacaq. Üstəlik, sizin haqlı olduğunuz hamı tərəfindən etiraf ediləcək. Bir xəyalı həyata keçirmək üçün ilham ala bilərsiniz. Həyatınıza daha çox təxəyyül, romantika və ya mənəviyyat gətirməyin yollarını tapırsınız. Əgər marağınızın arxasınca getmişsinizsə, dünyanızı daha yaxşı bir yerə çevirmək fürsətini əldən verə bilərsiniz. Əks halda, bu sehirli təcrübə mübadiləsi üçün ələ vaxtdır. Kimsə ilə dərin əlaqə qurmaq və ya mənəvi əlaqə yaratmaq istəyi güclü ola bilər. Ən yaxşı nəticə əldə etmək üçün ayaqlarınızı yerə qoyaraq imkanları nəzərdən keçirin, dolanışığınızı və ya sizin üçün vacib olan planı başqa bir insana etibar etmək narahat edici ola bilər. Lakin onların gördüyünüz iş üçün təklif edə biləcəyi unikal və əvəzolunmaz fikirləri unutmayın. Zövqlü nəticələr əldə etmək üçün hörmət etdiyiniz biri ilə əməkdaşlıq edin. Sizə dəyər verən biri sizin maraqlarınızı nəzərə almalı və fikrinizi qəbul etməlidir. Əgər belə deyilsə, bir çox şeyi yenidən düşünməli ola bilərsiniz, münasibətləri aydınlaşdırmağa çalışmayın. İfrat səmimilik yalnız zərər vura bilər, hadisələrin intensivliyinin artması və prioritetlərin sürətlə dəyişməsi planların yenilənməsinə səbəb olacaq, təəssüf, pərişanlıq, hansısa ümiddən əl çəkmək istisna deyil. Bununla belə, paralel olaraq sevindirici hadisə baş verəcək, fəaliyyətin maliyyə yönünə xüsusi diqqət verin, biznes və ya yaradıcı layihələrinizlə bağlı bəzi fikirləri müzakirə etmək faydalı olacaq. Planınızın həyata keçirilməsini dərhal öz üzərinə götürməyiniz çətin deyil. Əvvəlcə hər şeyi hər tərəfli düşünməli olacaqsınız və bunun üçün kifayət qədər vaxtınız olacaq. Qız ünsiyyət üçün əlverişli gündür. Uzun müddət görmədiyiniz insanlarla görüşlər xüsusilə yaxşı olacaq. Maraqlı söhbətlər üçün çoxlu mövzular olacaq və ümumi planlar yarana bilər. Ola bilər ki, onlar sizə gözlənilməz və çox cazibədar təklif edəcəklər. Sözlərinizdə ehtiyatlı olun. Gərginliyin artdığını, böhranın yaranmağa başladığını hiss etsəniz, situasiyanın sizə əlverişsiz istiqamətdə inkişafına imkan verməyin. Başqalarının inancları bugün sizə təsir edə bilər. Mənsub olduğunuz bir qrupun inancı və ya şəxsi əxlaqı çox güclü ola bilər. Bu da sizə öz daxili inanclarınızı və buna uyğun olaraq necə yaşadığınızı və ya etmədiyinizi nəzərə almağınızı xatırladır. Kiməsə və ya bir əlaqəyə dair olduqca yaxşı hisslər yaradır. Xüsusilə xüsusi birinin dəstəyi və ya təşviqi ilə motivasiyanızı artırmaq üçün güclü bir zaman ola bilər. Həyatınız inanclarınızla uyğun gəlmirsə, çətin suallarınıza cavab vermək üçün təcrübəsi olan birini tapın. Səfərlərdə ehtiyatlı olun. Təyyarə və gəmi gəzintiləri tövsiyə olunmur. Emosional fon sabit deyil. Daxili xəyalpərəstiniz ön plana çıxır, ancaq həyatınızın darıxdırıcı elementlərindən qaçmaq üçün əhəmiyyətsiz şeyləri dramatikləşdirməməyə diqqət edin. Hal-hazırda baş verən hər şeydən asılı olmayaraq, xəyallarınızı həyata keçirmək və ya bir ehtiras arxasınca getmək üçün yeni bir axtarışa və ya qərara təkan verə bilər. Bu, bir qədər özünü təkmilləşdirməyi tələb etsə də, düşüncə tərzinizi yaxşılığa doğru dəyişməyə kömək edə bilər, yoxlanılmamış mənbədən alınan, təsbit edilməmiş informasiyaya inanmağa dəyməz. Müstəqil şəkildə yaranan situasiyalarda sakit davranın, təmkinli olun, hadisələri diqqətlə müşahidə edin, yaxın ətrafınızdakı insanlardan birinin ehtiyatsızlığı və ya səbirsizliyi problemlər yarada bilər. Əməllərlə şərtlərin tam aşkarlanmasını gözləyin. Yalnız bundan sonra nəticə çıxarın, sözünüzü deyin və qərar qəbul edin. Nağd pul daxil olmaları o cümlədən gözlənilməz mənbələrdən ola bilər. Aldığınızı dərhal xərcləməyəcəksiniz və haqlı olaraq belədir. Tezliklə bu vəsaitlər vacib bir şey üçün faydalı ola bilər. Tərəzi. Heç yerə tələsməyin.
Hətta sadə gündəlik tapşırıqları mümkün qədər tez başa düşməyə çalışmasanız, daha zövqlü olacaq. Qohumlar ev işlərindən kənarda qalmayacaqlar. Bəzi gündəlik məsələləri birlikdə həll etmək gözlənilmədən əyləncəli olacaq. Gərginlik mənbəyinə çevrilən, ətrafında qapalı mübarizə aparılan məsələni aydınlaşdıranda sayıq olun. Siz ətrafınızdakı atmosferin elementlərinə uyğunlaşırsınız ki, tez-tez diqqətinizdən yayına bilər. Gündəlik həyatınıza daha çox təxəyyül və yaradıcılıq əlavə etməyin yolları haqqında düşünməyə vaxt ayırın. Ehtiyatlı davranın, mühüm məsələni sakitliklə həll etmək olar. Emosiyalarınıza hakim olun. Şəxsi münasibətlərdə təhlükəsizliyi təmin edin, sərt tənqidə varmayın. Tərəfdaş, şərik və ya dostunuzu tələsdirməyin. İnsanları razı salmaq və ya alıcı olmaq üçün sizi yorur. Hər dəfə sizə zəng edəndə müəyyən insanlarla qarşılaşmaqdan bezirsiniz. Daha güclü sərhədlər təyin etmək fikrini nəzərdən keçirin. Çünki əks halda bu insanlardan inciyə bilərsiniz, onların sizinlə olan dostluğu sizin üçün zəhərli ola bilər. Onlarla münasibətlərinizi tarazlaşdırmaq daxili yaralarınızı sakitləşdirə bilər. Yüksək işgüzar aktivliyinizlə fəxr edə bilməzsiniz. Bu isə o deməkdir ki, işlərdə durğunluq tamamilə mümkündür. Maraqlı imkanları əldən buraxmaq, tənbəllik üzündən cəlb edici təklifləri rədd etmək təhlükəsi var münasibətinizin gələcəkdə topladığınız emosional yüklər və həll olunmamış problemlərlə əzilməsini istəmirsinizsə, ona daha çox diqqət yetirməlisiniz. Əgər səyləriniz maraqlı, ruhlandırıcı və ya yaradıcıdırsa, daha məhsuldar olacaqsınız. Ortalıq bugün sizə yaraşmır, yeni təcrübələr və fərqli yanaşmalar axtarırsınız. Günün bir çox anlarını xəyallarda itirə bilərsiniz. Romantik olaraq bu andan həzz almağa icazə versəniz, bu həyəcanlı və hətta həyəcan verici bir gün ola bilər. Aldığınız xəbər və ya informasiya emosiyalarınızı tarıma çəkə bilər. Sonucda planların dəyişməsi, qəfil reaksiya, hesaba almadığınız şərtlərin təzyiqi ola bilər. Durumun çətinləşməsindən narahat olmayın. Beləcə mühüm situasiyanı aydınlaşdırmaq, bundan sonraki yolu korrektə etmək imkanları yaranır. Yolda və səfərdə ehtiyatlı olun, qonaqları qəbul edə bilərsiniz. Hər kəs əla vaxt keçirəcək, razı qalacaqsınız. Çox köhnə tanışların sizə özlərini xatırlatması mümkündür. Romantik sürprizlər mümkündür ürəyinə vuracaqlar və uzun müddət xatırlanacaqlar. Sevilən insanla səmimi söhbət eşq içində olan tərəzi bürcünün onu daha yaxşı başa düşməsinə kömək edəcək. Əqrəb. Günü vacib məsələlər və qərarlar üçün əlverişli adlandırmaq olmaz. Bir şey haqqında ciddi düşünmək və ya uzun müddət düşünmək istəməyəcəksiniz. Adi işlərinizi edə bilərsiniz. Onları tez keçəcəksiniz, uzun müddətdir görmədiyiniz insanlarla dincəlmək və ünsiyyət qurmaq üçün çox vaxt buraxacaqsınız. Hər hansı mövzunu inkişaf etdirməyə başlasanız, dayanmayın. Günün ilk yarısında ümumi maraqlarınız olan insanla bir arada olmağa çalışın. Sevincinizi fəal şəkildə axtarmaq, həzz almaq və əylənmək üçün motivasiya ola bilərsiniz. Həyatınızdakı birinə qarşı daha həssas hiss edə bilərsiniz. Qarşı tərəfi başa düşmək, güzəştə getmək, digər insanın hisslərinə daha həssas olmaq birlikdə inkişaf etmək istəyinizi nümayiş etdirə bilər. Yardım vəd edən adamlardan həddindən çox şey gözləməyin və onlar ümidlərinizi doğrultmasalar inciməyin. Bu cür yanaşma bir çox xoşa gəlməzliklərdən qaçmağa imkan verəcək. Bir şeyə tələsməkdən çəkinin, lakin istəklərinizlə diqqətli olun, bu əhəmiyyətli və bəlkə də təəccüblü ola bilər. Bədii ifadə üçün əla vaxtdır, ən azı özünü unikal, romantik və ya yaradıcı şəkildə ifadə etmək istəyi güclüdür. İnsanlar da sizi xüsusilə cəlb edici hesab edirlər, ətrafınızdakılara xatırladın ki, danışmaqdan daha çox şeyə qadirsiniz. İncimək və kin saxlamaq asandır, amma insanları bağış düşməyə çalışın. Günlə bağlı konkret məqsədləriniz olsun. Hadisələri öz axarında qoymayın, ehtiyac yarananda müdaxilə edin, münaqişə, emosional diskussiyalar istisna deyil. Bütün bunlarla bahəm, ümumi layihə və işlərin inkişafında pozitiv irəliləyiş olacaq, günün neqativi isə umuqüsü, iddialar olacaq. Konkret mövzu ilə bağlı mövqələrinizdə ciddi dəyişikliklərə səbəb ola biləcək söhbət olacaq. Səhhətiniz üçün faydalı nə isə etməyə imkan tapın, vəziyyətlərin heyrətamiz bir təsadüfü sayəsində siz buraxdığınız səhvi heç kim bilmədən düzəldə biləcəksiniz.
Şəxsi münasibətlərdə təşəbbüsü ələ almağa dəyər. İntuisiya sizə yaxşılığa doğru dəyişikliklərə nail olmaq üçün necə davranacağınızı söyləyəcək. O xatan. Şanslı olacaqsınız. Bugün ulduzlar sizin tərəfinizdə olacaq və bəzi xüsusilə çətin məsələlərdə uğur qazanmaq üçün belə səy göstərməyə ehtiyac qalmayacaq. Başqalarının harada çaşqın olduğunu tez anlayacaqsınız və ətrafınızdakılar vaxtı qeyd edərkən qətiyyətlə hərəkət edəcəksiniz. Çətin ki, kimsə sizi çaşdıra və ya çaşdıra bilsin, intuisiya sizə tələyə düşməməyə kömək edəcək. Praktik olun, yaradıcılıq ideyalarınızı inkişaf etdirin. Detallara və təfərrüatlara yetərincə diqqət ayırın, mühüm məqamların heç birini nəzərdən qaçırmayın. Eviniz indi sizin üçün qeyri-adekvat yer kimi hiss etdirməyə başlaya bilər. Yaşadığınız yer bu zaman qədər sizə kifayət qədər yaxşı xidmət edib, indi daha yaxşıya doğru irəliləməyə layiqsiniz. Məkanınızı yenidən yaratmaq, dekorasiyanızı yenidən dizayn etmək barədə bəzi fikirləriniz var, böyük təşəbbüslərdən uzaq durun. Ətrafda baş verən hər şeyə çox emosional reaksiya verirsiniz. Yanınızda sizi dəstəkləməyə, təsəlli verməyə hazır olan adam varsa, bu o qədər də vacib deyil. Ən pisi xoş sözlərin yalnız nəzakət xatirinə söylənməsidir. Siz bunun saxta olduğunu ustalıqla hiss edəcəksiniz. Düşüncələrinizi toplamaq və özünüzə əlavə şəxsi yer ayırmaq üçün vaxt ayırmaq yaxşı ola bilər. Həyatınızla nə etmək istədiyinizi təsəvvür etmək üçün yaxşı gündür, lakin işləri yekunlaşdırmaq üçün bir az daha gözləmək istəyə bilərsiniz. Bu zaman bir neçə dəyişikliyin sizi necə hiss etdirəcəyini görəcəksiniz. Bundan sonra rahat ola biləcəksiniz. Bu yaxınlarda elə bir xəbər alacaqsınız ki, bu sizi sarsıdacaq. Amma tez bir zamanda fikrinizi bərpa edə biləcəksiniz. İşdə yeni ideyanı reallaşdırmaq üçün uğurlu gündür. Səhhətinizə fikir verin, fiziki təmrinlərlə məşğul olun. Sizə dəyərli olan insanlarla münasibəti qoruyun. Münaqişə yaranarsa, tezliklə barışmağa çalışın, gün hobbinizi paylaşan və ya eyni sahədə çalışan insanlarla ünsiyyət üçün mükəmməldir. Təsadüfi söhbətdən siz çoxlu yeni şeylər öyrənə biləcəksiniz və bəzi o xatanlar da tezliklə razılaşacaqları cazibədar işgüzar təkliflər alacaqlar. Oğlaq. Bəyənmək istədiyiniz insanlarla tanış olmaq üçün yaxşı gündür. Yaxşı təəssürat yaratmaq asan olacaq, hər zamanki kimi davranın və heç kəsi laqeyd qoymayacaqsınız. Yaxınlarınızla ümumi planları müzakirə etməyə dəyər. Planlarınızı necə həyata keçirəcəyiniz barədə razılığa gələ biləcəksiniz. Böyük planlar qurmayın, sürətlə çalışın, aktiv olun. Planlarınızın həyata keçməsinə kimsə və ya nə isə mani ola bilər. İşlərdə və münasibətlərdə qəfil dəyişikliklər istisna deyil. Baş verənləri mürəkkəbləşdirməyin. Bugün əvvəlkindən bir qədər yaxşıdır. Amma onu da parlaq və aydın adlandırmaq olmaz. Emosional fon sabit deyil, əhval-ruhiyyəniz saatbasaat dəyişəcək. Amma niyə sevindiyinizi və ya niyə kədərləndiyinizi bəzən heç özünüz də anlaya bilməyəcəksiniz. Günün ortası ünsiyyət üçün daha çətin vaxtdır. Bu vaxt həm özünüzlə yola gedə biləməyəcəksiniz, həm də ətrafdakılarla küsürlüklər olacaq. Siz müvəqqəti olaraq istəkli düşüncənin mühakimələrinizə müdaxilə etməsinə icazə verə bilərsiniz. Ona görə də bu təfərrüata diqqət tələb edən səylər üçün ən yaxşı vaxt olmaya bilər. Son vaxtlar zehninizi məşğul etmək üçün daha maraqlı, qeyri-adi və ya yaradıcı bir şeyə olan həvəsinizi artıra bilərsiniz. Düşüncənin, niyyətin və öz sözlərinizin həyatınızdakı əhəmiyyətini və təsirini görürsünüz. Keçmişinizlə bağlı danışmağınız ehtimalı çox yüksəkdir. Yaradıcılığınız inkişaf edir. Daxili düşüncələrinizi və xatirələrinizi bölüşmək bu enerjiyə daxildir. Başqaları onlara açıq olduğunuz zaman sizin unikal müsbət keyfiyyətlərinizi daha aydın dərk edə bilər. Siz də başqasının fikrini almaqla keçmiş xatirələrinizi daha yaxşı şərh edə bilərsiniz. Keçmişinizi nə qədər yaxşı başa düşsəniz, özünüzü bir o qədər yaxşı tanıyacaqsınız, özünüzü nə qədər yaxşı bilsəniz, gələcəyiniz üçün bir o qədər yaxşı qərarlar verəcəksiniz. Başqa insanlarla dürüst olmaqdan qorxmayın. Gizlədəcək heç nəyiniz yoxdur, çevik olun. Yaşananlarda göstərilən reaksiyanın sürəti, qərarların qəbul edilmə intensivliyi önəmli rol oynayır. Yeni ideyaların arasında maraq doğuranı ola bilər. Məişət avadanlıqlarından birinin işində nasazlıq yarana bilər, təmir və təmizlik işləri aktualdır.
Nasaz əşyalardan qurtulun, nağd pul daxil olma ehtimalı var, onlar çox faydalı olacaq. Gün planlaşdırılmamış alışlar, bəzi istəyə bağlı, lakin xoş alışlar üçün əlverişlidir. Ailə səfərləri yaxşı nəticə verəcək. Uzaqda yaşayan qohumlar ziyarətə gəlsələr, çox sevinərsiniz. Dolça. Gün sizi xoş xəbərlər və gözlənilməz kəşflərlə sevindirəcək. Uzun müddət tanış və tanış bir işlə məşğul olsanız belə, maraqlı bir şey öyrənmək şansınız olacaq. Qeyri-adi fikirlər ortaya çıxacaq. Son zamanlar sizi narahat edən problemlərə təzə nəzər sala biləcəksiniz və bu, onların həlli yolunda ilk addım olacaq. Cari işlərlə məşğul olarkən yaranan problemləri rasionalcasına həll edin. Detalları nəzərdən keçirin, alınan informasiyaları araşdırın, təfərrüatlara varın. Bütün bunlardan yeni məqsədlər üçün istifadə etmək olar, gərəksiz, ehtiyac duymadığınız hisslər və əşyalardan qurtulun, şəxsi arealınız və iş yerinizdə nizam yaradın. Ailə üzvünün elə bir fikri ola bilər ki, ondan istifadə edə bilərsiniz. Həyatınızda növbəti hərəkətinizi necə planlaşdıracağınızdan əmin olmadığınız bir qarışıqlıq dövrü keçirə bilərsiniz. İş və pul baxımından maraqlı gün ola bilər. Pulun barmaqlarınızdan keçməsinə və insanların hədlərini aşmasına icazə verməyin. Ehtiyaclarınız, istəkləriniz və istəkləriniz baxımından çatışmayan şeylərə çox diqqət yetirməməyiniz yaxşıdır. Ailənizdə və ya evinizdə əvvəllər oxşar vəziyyətdə olmuş birisi öz problemlərini necə həll etdiyini izah edərək sizə yol göstərə bilər. Onları dinləməklə bir zamanlar etdikləri səhvlərdən özünüzü qoruya bilərsiniz. Əlbəttə ki, hər kəsin öz yolu var və öz alternativinizi seçmək hüququnuz var. Kifayət qədər əlverişli zamandır. Bundan günə yekun vurmaq və gələcək planları qurmaq üçün istifadə etmək olar. Bu gün özünüzün və başqalarının hərəkətlərini sağlam düşüncə ilə təhlil edəcək, nə başqalarının məsuliyyətini öz üzərinizə götürəcək, nə də öz günahınızı başqasının üstünə atmağa çalışacaqsınız. Səhhətinizin qeydinə qalın. Profilaktiki tədbirlərlə məşğul olun. Özünüzü anlamaq üçün özünüzə daha çox vaxt verin. Bununla belə, sizdə maliyyə problemini həll etmək və resurslarınızı idarə etmək və ya istedadlarınızdan istifadə etmək üçün qeyri-ənənəvi və yaradıcı yanaşmalar təklif etmək üçün qəfil istək yarana bilər. Daha əvvəl fərq etmədiyiniz şeylərə diqqət yetirəcəksiniz, əvvəllər darıxdırıcı və perspektivsiz görünən bir şeylə ciddi maraqlanacaqsınız. Bəzi dolçalar istedadları üçün gözlənilməz istifadələr tapacaq, digərləri nə etmək istədiklərini başa düşəcəklər. İntuisiyanızın ipuçlarına xüsusi diqqət yetirməlisiniz. Balıq. Günün başlanğıcı ciddi söhbətlər üçün uyğun deyil. Emosional fon kifayət qədər gərgin olacaq, hansısa mövzuda sizinlə razılaşmayanlara əsəbləşə bilərsiniz. Ancaq müsbət tendensiyaların təsiri tez bir zamanda güclənəcək və tezliklə başqaları ilə ünsiyyət qurmaq daha asan olacaq. Qəfil görüş münasibətlərdə dönüş mümkündür. Həddindən artıq inandırıcı olsanız da, duyğularınız o qədər güclüdür ki, siz xoşbəxtlik, narahatlıq və ya ruh düşkünlüyünü hiss edə bilərsiniz. Gündəlik həyatınıza rəng, zəriflik və təxəyyül əlavə edəcək dəyişikliklər etmək yollarını düşünün. Siz bugün xüsusilə cəlb edicisiniz, insanlar sizi maraqlı və bəlkə də biraz eksotik hesab edirlər. Yeni intriqa və qarışıqlıq, habelə ifrat emosiyalar qarşılıqlı anlaşmaya mani ola bilər. Sizə özünüzü xatırladan biri həmişə sizi ruhlandıra bilər. Sizin kimi həyat səfərində olan, əvvəllər getdiyiniz və ya getmək istədiyiniz bir yerdə onunla rastlaşacaqsınız. İlk andan ruhlarınızın daha əvvəl görüşdüyünü hiss edə bilərsiniz. Ünsiyyət, işgüzar və şəxsi görüşlər, sövdələşmələr üçün olduqca əlverişli gündür. Bugün bir çox çətin vəzifələrin öhdəsindən başqa bürclərin nümayəndələri ilə müqayisədə daha yaxşı gələcəksiniz. Həm rəqibləri qabaqlamaq, həm də çox nüfuzlu adamlar arasından yeni müttəfiqlər tapmaq şansı var, danışmaq sizə daha çox güvən verəcək. Bənzər bir ruhla danışmaq, güzgüdəki əksinizi görmək kimidir. Bu sizə özünüzü başa düşməyə kömək edə bilər. Ona görə də onunla danışın. Bu insan doğru insan olmasa belə, dürüst olduğunuz müddətdə sizə heç nə zərər verə bilməz. Həddən ziyadə egoizm və fərdiyyətçiliyə qapılsanız, məqsədlərinizə çatmaqda çətinlik çəkəcəksiniz. Bununla yanaşı, adi mənbə və kanallardan yan keçərək suallarınıza cavablar ala bilərsiniz. İdealizm, fantaziyalar aləminə səyahət güclənəcək. Cari, rutin, yeknəsək işlə məşğul olun.
Yaşam arealında qayda yaradın, sistemləşdirməyə başlayın, maliyyə məsələlərinin həllini təxirə salmaq daha yaxşıdır. Axşam gözəl xəbərlər gətirəcək və gizli arzuladığınız görüşlərlə sizi sevindirəcək. Uzun müddət bəyəndiyiniz bir insanla söhbət üçün xüsusilə əlverişli olacaq.